Salyan rayon icra hakimiyyətində 15 iyun Milli Qurtuluş Günü münasibətilə tədbir keçirildi. Tədbirdə rayon icra hakimətinin başçısı Sevindi Hətəmov, hüquq mühafizə orqanlarının, idarə məssəbə və təşkilatların rəhbərləri iştirak edirdi. Tədbir ulu öndər Heydər Əliyevin çoxşaxəli həyat fəaliyyətinə əks etdirən video çarxla baxmaqla başladı. Tədbirdə çıxış edən rayon icra hakimətinin başçısı Sevindi Hətəmov Milli Qurtuluş Gününün Azərbaycanın müstəqillik tarixinin ən şərəfli səhifələrindən biri olduğunu, bu tarixin ölkəmizin dünya birliyinə inteqrasiya Beynəlxalq aləmdə layiqli yer tutması ilə nəticələndiyini vurğuladı. Digər çıxış edənlər Ulu öndərin Azərbaycan xalqının tarixində vəssiz xidmətlərindən bəhs etmiş. Bu gün əsası ümumi lider Heydər Əliyev tərəfindən qoyulan müdriklik siyasətinin respublikamızda bütün sahələri əhatə edən inkişafın beynəlxalq arenada qazanılan yüksək nailiyyətlərinin hazırda Ulu öndərin siyasi kursunun ən layiqli davamçısı Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini bildirmişdi. Çıxışlarda vurğulandı ki, Əliyevin şah əsəri olan müasir müstəqil Azərbaycan Prezident İlham Əliyevin qəti ətli idarəçiliyi beynəxalq siyasətinin ifosu dövlətimizin başçısına ümumxalq məhəbbəti sayəsində daha böyük uğurlara, yeni-yeni zirvələrə doğru inamlanddır. Gülbahar Ülker Səmil Şahlaroğlu Dünya TV-sali